Salam, bildiyimiz kimi bugün 3 dekabr Beynəlxalq Əlillər Günüdür. Bu günün əsas məqsədi əlilliyi olan şəxslərin hüquqlarını müdafiə etmək, onların cəmiyyətə inteqrasiyasını və məhdudiyyətlərin aradan qaldırılmasını təmin etməkdir. Biz Cənub Psixologiya və Reabilitasiya Mərkəzi olaraq əlilliyə səbəb olan problemlərin aradan qaldırılması üzrə reabilitasiya işi aparırıq. Yüngül və ağır dərəcəli əlilliyi olan şəxslərin reabilitasiyasında tam sağalma, orta səviyyə və özünü idarə etmə bacarığı funksiyalarının yaxşılaşdırılmasını təmin edirik. Mərkəzimizdə fiziki və əqli qüsurlu vətəndaşların reabilitasiyasında həkim nervotoloq, ortoped travmatoloq və ondan artıq terapiya növlü xidmətlərimizdən istifadə olunur. Müasir dövrün tələblərinə uyğun xidmətlər, müxtəlif idmanlar və texnoloji cihazlarla əlilliyin qarşısının alınmasına köməklik göstəririk. Unutmayaq ki, əlillik bir son deyil. Əgər siz də övladlarınızın cəmiyyətə inteqrasiya olunmasını istəyirsinizsə, o zaman bizə müraciət edə bilər və nəticələrə özünüz şahid ola bilərsiniz.